Ölkədə və dünyada baş verən ən son hadisələrdən xəbərdar olmaq üçün kanala abunə olub, videonu bəyənib, paylaşıb, bizə dəstək ola bilərsiniz. İndi isə keçək xəbərə. Qarabağda separatçıların hərbi texnika topladığı və atəş mövqələri hazırladığına dair görüntülər yayıldı. Müdafiə Nazirliyinin məlumatında da bildirilir ki, qanunsuz silahlı birləşmələrin aktivliyi müşahidə edilir, bir neçə yaşayış məntəqəsində müxtəlif təyinatlı döyüş texnikası daşınır. Xüsusilə hava hücumundan müdafiə və radioelektron mübarizə vasitələrinin yerləşdirilməsi, ölkə əhalinin kütləvi şəkildə silahlandırılması faktları var. Planlaşdırılmış şəkildə atəş mövqələri bir çox hallarda yaşayış evlərinin yaxınlığında yerləşdirilir. Separatçıların döyüşə hazırlaşdığı gözləniləndir. Onlar Azərbaycan ordusuna qarşı hansısa üstünlük qazana bilməyəcəklərini anlayırlar. Lakin məsələ hərbi üstünlük qazanmaq yox, mövcudluqlarını qorumaq üçün qarşı durmaya getmək, reinteqrasiya perspektivinin qarşısını eskalasiya ilə almaq və mülki əhalini qırğına verərək Azərbaycanı soyqırımında ittiham etməkdir. Hazırlığın indi Ermənistanın Qarabağdakı humanitar fəlakət məsələsini BMT Təhlükəsizlik Şurası müzakirəyə çıxarmaq istədiyi vaxt başlaması təxribat hücumlarına nə vaxt başlaya biləcəklərinə dair ehtimalları ön plana çıxarır. Birinci ehtimal 16 avqust BMT Təhlükəsizlik Şurasında Qarabağla bağlı müzakirə bu tarixdə baş tutacaq və həmin gün qarşıdurma yaradaraq Bakı ermənilərə qarşı soyqırımı edir iddiasını da müzakirələrə daxil etməyə çalışa bilərlər. İkinci ehtimal 16 avqustdan sonrakı günlər Ermənistan və separatçılar BMT Təhlükəsizlik Şurasındakı müzakirələrə son ümid olaraq baxır, lakin nəticə əldə edə biləcəkləri sual altındadır. Ermənistan mediasında da BMT Təhlükəsizlik Şurasında nəticə əldə edilməsə, hansı addım atılacaq yönündə müzakirələr gedir və aydındır ki, Ağdam-Xankəndi marşrutunu arxa plana keçirmək və reinteqrasiyanı gündəlikdən çıxarmaq məqsədilə hərbi eskalasiya son seçimləri olacaq. Müdafiə Nazirliyinin məlumatı da təsdiq edir ki, atəş mövqələri yaşayış evlərinin yaxınlığında qurulur, mülki əhali silahlandırılır. Bu, məhz Azərbaycan ordusunun mümkün təxribata qarşı cavab tədbirləri zamanı mülki əhalinin zərər görməsinə hesablanmış addımdır və mülki əhalini qırğına verməklə soyqırımı iddialarını aktuallaşdırmaq, beynəlxalq müdaxiləyə zəmin yaratmaq istəyirlər. Separatçılar sadə erməni əhalisinin Azərbaycana reinteqrasiyasının qarşısını hər vəclə almağa çalışırlar. Bütün mümkün vasitələrdən yararlanan separatçıların son ümidi BMT Təhlükəsizlik Şurasının iclasına qalmışdı. Artıq oradan da rədd cavabı aldılar. Amma separatçılar geri çəkilmək niyyətində deyillər, onlar silahlı mübarizəyə hazırlaşırlar. Erməni mətbuatı yazır ki, separatçıların arasında reallığı anlayan Bakının şərtlərini qəbul etməyin vacib olduğunu başa düşənlər də var, onlardan biri Qondarma Qurumun Təhlükəsizlik Şurasının sabiq katibi Samvel Babayındır. Babayın həm baş separatçı Arayq Artunyanı, həm də Ermənistanın baş naziri Nikol Paşinyanı kəskin tənqid edir. O iddia edir ki, Bakının şərtlərini qəbul etməkdən savayı yol yoxdur, əks halda xalq əziyyət çəkəcək. Onun belə fikirləri separatçıları narahat etməyə başlayıb, ona görə babayını hədəfə götürüblər. Separatçılar ona qarşı kampaniya başladıblar. Müharibə tərəfdarı olanlar Babayanı Artsaxın Kadrovu adlandıraraq, onu Azərbaycanla reinteqrasiya tərəfdarı olanlar arasında gözdən salmağa çalışırlar. Separatçılar paralel olaraq, müharibədən, vuruşmaqdan savayı yolumuz yoxdur təbliğatını da genişləndirirlər. Böyük ehtimalla, yaxın günlərdə Azərbaycanla reinteqrasiya tərəfdarı olanların cəzalandırılması prosesi başlayacaq. Bunun ardınca isə ermənilər təxribatçı addımlara start verə bilərlər. Ona görə də Azərbaycan ordusunun hər cür təxribata hazır olması vacibdir.